Peygamberimiz buyurur: "Tesubbur rahme fihi sabben alal ibad." Rahmet Recep ayında yağış kimi yer üzerine yağır. Yağış kimi. 30 gün yağış yağır sanki. Devamında buyurur hadisin: "Göz belə rahmet görmeyip, kulak beləsin eşitmeyip, zehnivin ucundan da belə keçmeyip ona rahmetdir." Tövsiyə olunub birinci günü, 15-ci günü, axırıncı günü qüsül almaq. Qüsül alsa bir üç günü kimsə, hədislərdə var, bir uşaq dünyaya gələr, necə məsum gələr. O qüsüldən sanki dünyaya məsum gəldin. Yenidən dünyaya gəlmişsən, buyur. Və birinci gün o qədər tövsiyə olunub ki, xüsusilə Rəcəb ayının birinci günü. Gecəsini əl-əleyhissalam gözləyirdi ki, o günü ibadət eləsin. Gecəsini xüsusi ibadət, əhya saxlaya bilsiniz Rəcəb ayının birinci günü. Çox tövsiyə olunub. İmam Sadiq deyir, gözləyərdi əl-əleyhissalam ki, o gecə gəlsin. Aytullah Mərəşi Nəcəfiyə Allah rəhmət eləsin, böyük alimlərimizdən biriydi. Bir alim danışırdı, deyir, onu qoca yaşlarında gördüm, deyir, elə ağlayırdı, elə gözyaşı tökürdü. Gəldim, yaxınlaşdım, deyim, ağa, niyə ağlayırsan, nə olub sənə, niyə gözyaşı tökürsən? Deyir, Rəcəb ayı gəlib, cavanlığımda 3 ay biri digərini arxasıca tutardım, amma bu qocalıq ki mənə üst tutub, tuta bilmirəm tam. Hər günüm tuta bilmirəm, ona görə ağlayıram. Cavanlar xüsusilə sizə, indi mən cavanam. Bir cavan qardaşımız olaraq məndən bu tövsiyəni qəbul edin, xüsusilə sizə, bizə nə qədər bacarırıq. Rəcəb ayının 27-si, xüsusi tapışırımız. Rəcəb ayının 27-si, əgər oruç tuta bildiniz nə gözəl, çünki o gün Peyğəmbərə peyğəmbərliyi verilən gündür. O günün ibadəti bərabərdir 60 ilin ibadətinə, bir gün ibadəti. Bir 60 illik həyat yaşadığımda, bir gün oruç tutmuşsan, bir 60 il oruç tutmuşsan. Rəcəb ayının 27-si. Xüsusi tövsiyonluq Rəcəb ayının 13-i, 14-i, 15-i, Rəcəb ayının 13-i əl-əleyhissalam dünyaya gəlib. Bu ayda Allah sizə bizə baxır, görün necə rəftar edirlər bunlar.